Seher asıldı. Akşamımız devam edir. Yatan yatıp sonunda ayaklar da ayak ısladı. Arkadaşlarımız ayak ısladı. Olanlar da var, yatanlarımız da var. Çölde gözleriş. Saat ABD yakınlaşır. İnsanlar hələ də çörək yemiblər. Aksiyaya davam edirik. Bir su, bir siqaret, ayrıca bir şey yoxdur. Yemək yemirik. Gələn yeməyi atqaz edirik. Hələ ki bir xəbər yoxdur. Heç kim gəlib demir ki, gedirsiniz ya getmirsiniz. Bir şey bilən yoxdur. Gözləyirik. Aksiyaya davam. Kazki rayon. Selamünaleyküm kent. Çözdürük. Allah şümemiz olsun. Aksiyaya devam. Bütün pişirir zamanı. Мы голодом это сделаем. Но если что-то будет, если что-то будет, отвечайте. Если что-то будет. Конечно, я отвечаю, да? Ну мы не граждан, мы требуем справедливости. Где больной? Да вот все больные. Skor almışıq. İnsanların vəziyyəti pisdir. Skor maşını. Да привет, хотя бы стариков, да. Что, хотите, чтобы они умерли, что ли, здесь? Ну, проверяйте, да, что ваша должность, чем заключается? У нас там работаешь, мы что, должны сюда приехать, посмотреть, что ли? Там медики стоят, иди, обращайся к ним. Там медики к ним стоят, не нам же. Да какая разница, медики должны посмотреть, проверять. Мы должны по домам ездить. А это будет... Кому обращать, кому? Вот медики там стоят. Они говорят, вас не будем смотреть. Почему? Будем разбираться с ними. Хотел бы. Будем разбираться. Мы не едем, нет. Кто из вас?
İnsanların vəziyyəti pisdir. Skor da baxmaq istəmir biz səfərə. Звонили, да, говорили. Вот потом, я 10 раз звоню команде, посмотри, 10 раз. Язык, милет. Одна машина, понимаешь? Один. Что сказали? Сказали, я один раз, да, закрыл. Общий дербанда, одна машина. Спасибо вам, Самар. Отойдите от нас, пожалуйста. Kardeş, gelin yoklanın, gelin yoklanın. Слушай, люди два дня уже кушают. Надо же им. Мы в голодовке объявили, понимаете? А мы тут при чем, я, ребята? Мы при чем? А вы при чем, знаете, в чем мы будем? Вы должны здесь стоять, каждого человека проверить. Если один человек здесь умрет, что будет? Кто будет отвечать за это? Почему, скажем, мы здесь валяемся, блин? Ну, потому что мы территория России. Ну и что территория России? Скажи, отпусти нас домой. Не отпускай, да. Не вот, да, ну, а я вам скажи, говорю. Ну, мы им тоже говорим, и вам тоже говорим. Каждый должен выполнять свои же обязанности. Иди, да, вот. Микрофон, там все танки, маги остались. Все, милятам башанал у нас, вот так. İnsanlar 35 derece sizi de şöyle durup eşimde gelip eşimde bezne değil. Bak anam bak. Глаза боятся, все. Я azlık aksiyasından sonra cemaatın halı bir sutkada cemaat azdı. Cemaat çölde yatır. Cemaatın yetişiri cemaat çöldedi. Yağış yağdı, yerde nemdi. Cemaat yatar. Cemaati koronavirüs deyilen şey yok. Bu çölde yatmaqlar öldürəcək. Bu beton üstü yatmaq. Cemaat yatır. Baxın millətin halına. Cemaat yatır. Baxın. Milletin halı bu da. Neyse, sabah devam azlığı. Hala ki bir haber yoktu.
salavat zikredeyim peygamber ve Ali peygamber. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Salavat zikredeyim seyyid ve şuhadaların ruhuna, evliyaların ruhuna. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Bu cümle gününde garip çiliğde olanları evlerine gönder. Amin. Zindanda olanları, nahal yere tutulanları kapılarına aç. Amin. Askerlerimizi koru ilahi. Amin. Cavanlarımızı Azerbaycan'da, dünyada islah eyle, hidayet eyle. Amin. Bütün İslam torpaqlarını azad eyle ilahi. Amin. Amin. Fələstində'de, İraq'da, Suriye'de, Qarabağ'da bütün Müslüman torpaqlarını azad eyle. Amin. Allah Teala bu cümə günündə Müslümanlara cəm olmağı əmr eləyib. Allah bütün Müslümanları hidayət eləyib cəm eləsin inşallah. Amin. Allah Teala bütün xəstələrə şəfa versin. Amin. Evladı olmayanlara evlad əta eləsin. Amin. Evlənə bilməyənləri evləndirsin inşallah. Amin. İlahi, şəhidlərimizə qəni-qəni rəhmət eylə. Amin. Bir də ölənlərimizin ruhuna bir ucadan salavat zikr eləyək. Allahümme salli ala Muhammed və ali Muhammed. Allah hamımızın bütün qəribçilikdə olanların qapısını açsın inşallah. Amin. Rəhim Allahım, mən qara Əli Fatimətə salavat. Allahümme salli ala Muhammed və ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyake na'budu ve iyyake nestaîn. İhdinas sıratal mustakîm. Sıratal ladzîne en'amte aleyhim ghayril mağdûbi aleyhim veleddâlin. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allah kabul etsin arkadaşlar.